Bismillahirrahmanirrahim. Bayramınız mübarək olsun inşallah. Allah Teala bu bayramın bayramlığı olaraq qəlbimizdəki bütün hacətləri, arzuları rəva eləsin inşallah. Xüsusən müsəlman dünyasının bəlaları, müsibətləri tezliklə həll olsun inşallah. Elhamdülillah, şükürlü yerinə yetirmək lazımdır, biraz da diqqətli olmaq lazımdır. Dünyanın elə yerləri var ki, oturub belə rahat ibadət eləyə bilmirlər. Yəmən bombalar altındadır. Allah Teala əziz qardaşlarımızı da tezliklə o zülümdən xilas eləsin inşallah. Bu niyyətlə bir səlavat hədiyə eləyək. Allahümə salli ala Muhammed. Əziz Peyğəmbərimizin mövlud günləridir. İmam Sadiq əleyhissalamın mövlud günləridir. Vəhdət həftəsidir. Mərhum Ayətullah Əl-Uzma İmam Xümeyni rəhmətullah əleyh bu həftəni Vəhdət həftəsi kimi təyin eləyib. Yəni, həftənin əvvəlində Əhl-i Sünnə, həftənin sonunda Şiyə təqviminə əsasən Peyğəmbər əleyhissalamın mövlududur, əksinə də deyənlər var. Hər halda bu həftə vaxtı ilə müsəlmanların ixtilaf, təfriqə həftəsi idisə, əlhəmdülillah günümüzdə vəhdət həftəsidir, şükür Allahın kərəminə. O gün olsun ki, müsəlmanların vəhdəti yanaşı oturmaq yox, qəlb vəhdəti olsun inşallah. Huvəllezî ba'ase fil ummiyyîne rasûlen minhum yetlû aleyhim âyâtihi ve yuzekkîhim ve yuallimuhumul kitâbe vel hikme ve in kânû min qablu lefî dalâlin mubîn. Allahu Allah'tı ki ummiler arasında, cahiller, savadsızlar arasında, avamlar arasında onların özünden ecazkar bir şekilde birini təyin etti. Bir peyğəmbər seçdi, o peyğəmbər onları əxlaqən təmizlədi, onlara kitab və hikmət, bunu mötəzədə deyirəm, fəlsəfə öyrətdi. Hərçənd ki, ondan qabaq açıqlar zəlalətdə idilər. Qur'an-ı Kerimdə nə zaman elm qeyd olunubsa, yanında təzkiyə qeyd olunub. İnsanın təmizlənməsi qeyd olunub. Nə zaman qeyd olunubsa. Hətta o yerlərdə ki, əvvəl deyilib, yuallimuhumul kitabə vəl hikmətə və yuzəkkihim, Quranı və hikməti öyrətdi və onları təmizlədi, müfəssirlər buyururlar, orada da məqsəd budur ki, təzkiyənin yolunu öyrətdi, sonra təzkiyə elətdirdi onlara. Yəni, heç vaxt Quran-ı Kerimdə tərbiyəsiz təlim qeyd olunmuyub. Heç vaxt Quran-ı Kerimdə imansız elm qeyd olunmuyub. Həl yəstəvilləzine yələmunə vəlləzine la yələmun, bilənlərlə bilməyənlər bərabərdirlərmi? Ayəsi ayənin əvvəli deyil. Əvvəlində başlayır tərifləməyə ki, o adamlar gecələr ibadət edirlər, gündüzlər oruç tuturlar, sonra deyir, bilənlərlə bilməyənlər bərabərdirmi? Yəni, mənə şərab içən alim lazım deyil. Mənə şərab satan alim lazım deyil. Mənə o alim lazımdır ki, ibadət əhli olsun, iman əhli olsun. Dünyanı islah eləməyə gəlmiş bir şəxsiyyətin mövlud günüdür. Və bu mövlud həftəsi əvvəldən sona dək bütün təfərrüatı ilə həm şiyələrin, həm sünnilərin bayramıdır. Niyə? Çünki həm Peyğəmbər şiyələrin də, sünnilərin də Peyğəmbəridir, həm İmam Sadiq əleyhissalam şiyələrin də, sünnilərin də imamıdır. Çünki İbn Əbülhədid, böyük mötəzili alimi, açıq-aşkar və sərih şəkildə qeyd edir, Əhl-i sünnə imamlarının heç biri İmam Sadiqsiz imam ola bilməzdi. Bütün Əhl-i sünnə imamları, dörd imamın dördü də İmam Sadiq əleyhissalamdan bəhrələnib. Dinimizi Peyğəmbər əleyhissalam gətirib, İmam Hüseyn əleyhissalam qanı ilə suvarıb, becərib və İmam Sadiq əleyhissalam elmi ilə formalaşdırıb, bugün ərsiyə gətirib, hər bir müqəddəs məsumun, imamın, Peyğəmbərin ruhuna bir səlavat hədiyə eləyək. Əziz qonaqlarımız var, əlbəttə hamıdan əziz sizlərsiz ki, bu məclisi belə müzəyyən eləmişsiniz. Əgər bizlərin nəsə
nə isə varsa o da sizə xidmət etmək şərəfinə nail olduğumuz üçündür. Dahlara təbii ki, söz də bir olmur, deyəcəksən 5 dəqiqə oxu, 25 dəqiqə oxuyacaq, o heç. Amma ruhanilər, burada inşallah ruhanilərdən başlayırıq, onlar ixtiyar sahibləridirlər. Onlar bizim ustadlarımızdırlar. Elə bilirsiniz, təvazökarlıq eləyib ustad deyirəm. İndi mən at çəkmirəm burada, qardaşlar, bax, aranızda məddəhlər var, tələbələr var, qum tələbələri var, hamısını salamlayıram, əzizlərimizdirlər. Hacı Əhliman mənim bugünə qədər ruhani kimi formalaşmağımda deməyəcəm necə rolu var, böyük rolu var. Yəni, mənim elmi yolumda əvvəlcə bir müəllimin yanında oxumuşuq, sonra mən götürüb atıb qabağa ki, gedim biraz da oxuyayım. Allah kömək olsun, ilk sözü veririk ən qocaman ustadımıza, ölənlərin ruhuna səlavat hədiyə eləyək. Allah Taala bu bayramı tamam möminlərə, bəşəriyyətə inşallah mübarək tər qərar versin və bizi də o mövlud sahiblərinə inşallah layiqli şiə və ümmət qərar versin. Seyyid məddahları o qədər təriflədi, mən mollalığıma peşman oldum, dedim, kəşf mən də məddah olaydım. Özdə seyyidlər bilirsiniz də çox bilmişdi, deyirlər ki, məddahlara desəy də 5 dəqiqə danışın, onlar 25 dəqiqə danışacaqlar, amma mollalarla işimiz yoxdur, ixtiyar sahibidir, bu özü də bir növ məhduddur da, yəni 5 dəqiqə qanunu vaxt düzdür, amma da 25 dəqiqədən də o ənə keçməyin, o da orası. Amma proqram belə zəngindir, maşallah Leylinin ölən günüdür, molla da çoxdur, məddah da çoxdur. O cəhətdən hamımız elə ürəyimizdə olan qədər danışsaq, vay siz ümmətin halına, yenə əziyyət düşəcək sizin boynuza. O cəhətdən mən inşallah elə təbrik ünvanında bir 2-3 kəlmə inşallah, əlbəttə 2-3 kəlmə molla kəlməsindən gedir də söhbət danışım, qalan qardaşlar da inşallah yenə danışarlar, qulaq asarıq. İnsanın o vələqəd kərrəmna ayəsinə əsasən əzizdiki ki, zatən xilqətində var idi. Onun innə əkrəməkum ində Allahı ətqakum ayəsi onun sonradan qazandığı təqva və giramiliyi göstərir ki, Allah bizi yaradanda gözəl yaradıb, yaxşı yaradıb, hörmətli, qiymətli yaradıb. Sonra da deyir ki, İnnə əkrəməkum ində Allahı ətqakum, mənim yanımda sizin ən əziziz, hörmətliz, təqvalıdır. Yəni, sonradan təqva da qazanmalısınız, gəlib ta mənim yanımda daha hörmətli olasınız. Həzrəti Peyğəmbər həmin o zati olan hörmətli bir varlığın Allah yanındakı ən yüksək qiymətə çata biləcək bir nümunəsi kimi bəşəriyyətdə özünü subut elədi, özünü göstərdi. Yəni, məni Allah ki, cirami, əziz, hörmətli yaratmışdı və mən də gəldim, bir dərəciyə çıxdım, onu Həzrəti Peyğəmbər demir, əlbəttə mən ibarətimlə deyirəm ki, hətta gəldi Qabə Qoseyn əv ədna, o dərəciyə yüksəldi Həzrəti Peyğəmbər. Bu yolla Allah Taala özünün bəndəsinin nümunəsini göstərdi ki, mən istədiyim hədəfə siz gəlib çata bilərsiniz, artıqlamasıcam. Biz həmişə İmam Hüseyn əleyhissalamla danışanda deyirik ki, İslam Peyğəmbərin təsisi ilə İmam Hüseyn əleyhissalamın yaşatması ilə yaşayan bir dənə dildir. Əsası yul, Muhammədi yul əsas və Hüseyni yul bəqa. Peyğəmbər onun təsisini qoydu, İmam Hüseyn əleyhissalam da onu saxladı. Bu tam şəkildə olan bir məsələdir. Bir başqa baxımdan baxanda ki, İmam Hüseynin əleyhissalamın zamanında Həzrəti Peyğəmbərin gətirdiyi dinin ağacının kötüyünü kəsirdilər bir ümumi cəhətdən, hər bir tərəfdən və dini İslam bir növ düşmüşdü zalimların əlinə və İmam Hüseyn əleyhissalam onu oradan xilas elədi. İmam Sadiq əleyhissalamın tərəfindən də, onun da cəhətindən baxanda biz
Görürük ki, İmam Sadiq əleyhissalamın dövründə də İslam dininin ən az şəkildə götürsək, marifliyi, fiqhi elə bil Kərbəlada İslam ümməti, bəşəriyyət hansı bəl ilə üzbəz qalmışdısa, İmam Sadiq əleyhissalamın dövründə də İslamın fiqhi, İslamın elmi, İslamın marifçiliyi həmin bəl ilə üzbəz qalmışdı ki, İmam Sadiq və İmam Baqir əleyhissalam onları neynədi, diriltdi. Demək olar, İslamın marifçiliyinin yaşamasın, dünya İmam Sadiq əleyhissalama borcludur ki, İmam Sadiq əleyhissalam onu o formada diriltdi. Biri peyğəmbər, biri imam, biri munzir, biri hadi, ki bunların mövludu günüdür. Allah bu cürə peyğəmbəri olsun, ya imam olsun, ümumiyyətlə, Ovliyaullah barəsində üç dənə mükəmməl kəlam söz işlədib Qur'an-ı Kərimdə. Ki Allah Taala'nın Qur'an-ı Kərimdə işlətdiyi bunların barəsində, ümumiyyətlə, sözlərin içərisində mükəmməl, bəlkə də hamısından mükəmməl olan kəlmə üç kəlmədir. Biri itaət kəlməsidir, biri vilayət kəlməsidir, biri də məvəddət kəlməsidir. Əti'ullah və əti'ur-rəsul və ulul əmri minkum. Allaha, Peyğəmbərə və imama tabi olun. O birisində də vilay innəma vəliyyukumullah və rəsulu vəlləzinə amənulləzinə yüqimunə səlatə və yutunə zəkatə və hum rakiun. Birincisində deyir, Allaha, Peyğəmbərə və ulul əmrə, imamlara tabi olun. İkincisində deyir ki, sizin rəhbəriniz Allahdır və Peyğəmbərdir və rükuda, rüku halında zəkat verən şəxsdir ki, bu da bu ayədə o dostlarının Allah Taala vilayətin, rəhbərliyin göstərir. Yəni onda deyəndə ki, Allaha tabi olun, Peyğəmbərə tabi olun, ulləmrə tabi olun, bu ayədəki həmin vilayət bəhsidir ki, həmin o rəhbərlik bu şəxslərin əlindədir. Bu rəhbərlik, əgər qərar olsa insan dünyada rəhbər qəbul eləyə ki, hamı da qəbul eləyir, heç kim rəhbərsizliyi istəmir. Ateist olsun, bütpərəst olsun, hansı dinə malik o mənsub olur olsun ya olmasın, o rəhbəri, başçısını hamı qəbul eləyir. Allah da deyir ki, mənim proqramımda o ki demişəm, rəhbərliyin qəbul olun, ki ətiullah və ətiur-rəsul və ulul əmr demişəm, onun siz gəlib bu formada nəniyyətsiz, tabi olandan sonra bunlar da biz itaət edirik, onlar da olur bizə rəhbər. Biz elə bil birinci ayənin, dedici ayənin hökmünə əməl edirik. Sonra ikinci ayə aid olur olaraq ki, bizim rəhbərimizdir. Biz onların vilayətinin altına giririk. Və üçüncü dedici ayə ki, Şura surəsinin 23-cü ayəsində məvəddət ayəsidir. La əsəlikum əleyhə əcrən iləl məvəddətə fil qurba. Bu da o Allah dostlarının barəsində işlənən ən yüksək kəlamlardan biridir. Və bundan qabaq dediyimiz hər iki məsələ bu məvəddətə bağlıdır. Biz çox sadə bir formada təsəvvür eləyə biz bir nəfəri özümüzə rəhbər bilirik, ona itaət eləyirik. Amma onu sevmirik, ona qarşı məhəbbətimiz yoxdur. O danışanda söhbət eləyirik. Hə, siz təsəvvür eləyin, bu itaət və bu vilayət necə təhəqqüq tapa bilər, necə doğrula bilər? Mən deyirəm, mən sənə itaət edirəm və sən mənim rəhbərimsən, amma mənim sənə məhəbbətim yoxdur. Kim mənlə bu itaəti və bu rəhbərliyə itaəti mənlə bu formada qəbul eləyər? Mən sənə deyirəm ki, sənə bir dənə çay dəmləmişəm, gə iç. Gəlirsən, oturursan, çayın bir neçə dənə xüsusiyyəti var, biri yaxşı, məsələn, rəngi olar, elə deyir. Bir də suyu qəşəng olar, dadı olar və başqa-başqa xüsusiyyətlər, indi belə çay içənlər bilir. Mən çay misalım vurdum. İndi sən gəlib oturandan sonra görsən və bir də çay isti olar da, soyuq çay ilə su içərsən də elədir. Bəziləri çay içəndə bir salava zikr eləyəyin. Allah,
Çay içəndə görsən süzürlər onu nəlbəkib, yarım saatda gözləyirlər. Ondan sonra onu içirlər də, o su eləyib onu içirlər. Deyil, onu su içərəm də. Çayın xüsusiyyəti isti olmaqdır. Bunu elə dedim ki, yad uzda qalsın, hə? Həm də az Rafael otursun, siz də mənə day baxasınız. Cəmaatda xasiyyətli təzə bir molla gələn kimi day sonraki, əvvəlki mollaya qulaq asmırlar. Hə? İndi az Rafael görək, sənin kim məzlum eləyəcək? Mənə sən məzlum elədin, görək sənin kim məzlum. Hə, indi buna deyəndə ki, çay gəlib baxır, görür nə isti deyir. Nə rəngi yoxdur, nə dadı yoxdur. Deyir, bunun adına sən niyə çay deyirsən? Eyni bunun kimi, mən deyirəm, itaət eləyirəm sənə və sən də mənim rəhbərimsən. Amma sənə məhəbbət və məvəddətim yoxdur. Bu iş məsxərədən başqa bir şey deyir. Ona görə mən axırıncı sözümü, cümləmi tamam eləyim, bəlkə də sözüm biraz mövzudan kənar oldu. O itaət və o vilayət ki var, o həmişə məhəbbətlə əhatə olunmalıdır, məhəbbətlə bükülməlidir. Əgər o məhəbbətin içərisində və məhəbbət onun məhəbbətin əhatəsində olmasa, onun heç bir faydası olmayacaq. İndi bir cümlədə bunu deyim ki, sözümü bitirirəm. Hə? Bir cümlədə bunu deyim ki, o məhəbbət həmin o vilayət və itaəti əhatə eləyəndə ondan sonra iki dənə məsələ doğrulur və bir neçə dənə məsələ doğrulur. İnsan lazım olanda o itaətin və vilayətin yolunda ağlayır, gözünün yaşını tökür, lazım olanda da elə ürəkdən gülür. Ona görə də məsələn, biz ki, İmam Hüseyn əleyhissalamı, İmam Sadiq əleyhissalamı, Həzrəti Rəsulullahı özümüzə rəhbər bilirik, itaət edirik onlara və onları özümüzə rəhbər bilirik. Əgər bunların şəhadətində ağlayıb gözümüzün yaşını tökürüksə, o bizim məhəbbətimizdən ki, o olmasa bu vilayət və bu itaət hədərdir. Və bunların şad günündə də, məsələn, bəzəyirik, ondan sonra imkanımız Allah möminlərə imkan versin dairəsində şirinisindən, nə bilim, nəyindən bir məclisin təşkil edirik. O, əgər məhəbbət olmasa, bunlar olmayacaq. Bəs bu itaət və ibadət bağlıdır məhəbbətə keyfiyyəti. Və o məhəbbətdən də o dediyim məsələlər gəlir. Ona görə biz bəzən ağlayanda, hətta başımıza bir şillə də vuranda özümüz, kim bizi qınayırsa səhv eləyir. O məhəbbətdən gələn bir şeydir. Biz məhəbbətdən əgər süfrəmizi açırıq, özümüz il boyu tapa bilmədiyimizi bu günləri Həzrəti Peyğəmbərin məclisində ortalığa çıxartdırıq, hətta çətinliklə də olsa, o bizim, heç kim bizi qınamasın. O bizim nədir? Məhəbbətimizdən gəlir. Niyə? Çünki Allah qoyduğu və dünya sistemində olan itaət və vilayət o məhəbbətlə doğrulur və yerinə düşür. Bundan qalan hamısının itaəti, hamısının vilayəti batildir və necə də görürsünüz, batildir. O qədər itaət eləyənlər, itaət olunanların başını kəsiblər, xəyanət eləyiblər, arxasından qaçıblar, ona çörəyin yeyiblər, ləkələyiblər. Dünənə qədər onun bayrağının altında yaşayırdı. Bugün oldu düşmən. Dünənə qədər bir yerdə öldürürdülər. Bir oldular düşmən, bir-birini öldürürlər. Niyə? Həmin o dediyimiz, sıra sayla saydığımız keyfiyyət yerində yoxdur. O döyür, ona görədir. Mən artıq istəmirəm danışam. Biraz da hələ hiss eləyirəm, artıq danışdım. Allah Muhammed Ali Muhammed xatirinə bu bayramı tamam dünyaya, xüsusən siz əyləşənlərə mübarək tər qərar versin inşallah. Əssalamu aleykum və rəhmətullah və bərəkatuhu. Sağ olun. Allah razı olsun Hacı Əhlimandan, məhəbbətin qüdrətindən bizim üçün danışdı, sağ olsun. Hacı Rafael də təşrif gətirib, əzizimizdir. Hacı Rafael yaxşı olandı. Bilirəm deyirəm. وَلَقَدْ جَاءَكُمْ رَسُولٌ مِّنْ أَنفُسِكُمْ عَزِيزٌ عَلَيْهِ مَا عَنِتُّمْ حَرِيصٌ بِالْمُؤْمِنِينَ رَوْفٌ رَحِيمٌ Tövbə surəsinin 128-ci ayəsi. Bir peyğəmbər gəlib sizə sizin ruhunuzdan. Bu ayəni niyə belə təfsir edir alimlər? Səbəbi var.
Baxın, bayaq oxudum, huvəlləzi bəətə fil ümmiyinə rəsulən minhum. Allah ümmilərdən, onlardan peyğəmbər seçdi. Minhum. Burada isə buyurur, min ənfus, sizin canlarınızdan bir peyğəmbər gəlib. Peyğəmbər bizim canımızdan, canımızın qasididir, ruhumuzun elçisidir. Niyə? Çünki Rum surəsi 30-cu ayədə Allah Teala buyurur, Fitrətəllahi illəti fətərən nasə aləyha. Din, Quran, peyğəmbərlik sizin fitrətinizdən ibarətdir. Sizin daxili mənəvi insanı aləminizdən ibarətdir. Əleyhissalam buyurur, mən ərəfə nəfsəhu fəqəd ərəfə Rəbbəhu, özünü tanıyan Rəbbini tanıyar. Yol içəridəndir. Peyğəmbər bizim canımızdan gəlib. Elə ona görə də Əzizun aləyhi ma anittum. Sizi ağrıdan onu ağrıdır. Harisun aləykum. Sizin hidayətiniz üçün acgözdür Peyğəmbər. Peyğəmbər acgözüydü. Bəli. Biz o pulu necə sevirik ya? Peyğəmbər hidayəti ilə sevirdi. Biz dünyanı necə sevirik? Bir yerimiz xəstə olan kimi tez gedim yoxlatdırım, birdən xərçəng olaram. Məsələn, amanın günüdür. Peyğəmbər hidayəti ilə sevirdi. İnsanları doğru yola çəkməyə ilə sevirdi. Bil mümininə raufur rahim. Ancaq möminlərə münasibətdə Allahın iki xasiyyəti vardı Peyğəmbərdə. Rauf idi, rahim idi. Rauf idi, rahim idi. Möminləri sevdiyi üçün. Quran-Kərim Peyğəmbəri bizə belə tanıttırır. Belə bir şəxsin mövlududur. Bir dənə ifadə deyim. Bunu əslində hamımız bacararıq ki, bacarmırıq. Yəni, nəzəri olaraq bacarmırıq deyil, praktik olaraq bacarmırıq. Nəzəri olaraq bacarmasaq Allah bizdən istəməz. Bir Peyğəmbərin kəlamını deyəcəm, görəcəksiniz ki, doğrudan da əlimizdən gələn edə bilərik. Peyğəmbər əleyhissalam iclas keçirtdi səhabələrlə. Yığıncaq keçirtdi. Buyurdu, sizə əmr edirəm, xahiş edirəm, tələb edirəm. Gedin Mədinəni, Mədinənin ətrafındakı qəbilələri gəzin. Bəlkə birinin mənə ehtiyacı var, amma məni tapa bilmir. Tapın, gətirin, məsələsini həll eləyək. Kömək eləyək. Belə bir şəxsiyyətin mövlududur. Hacı Güloğlan icazəsi ilə istəyirəm o tərəfdən, qonaqlardan başlayaq, oxusunlar. Hacı Tərlan, ya Allah, bir kəlmə denən, o əhəddi səndə Əhməd. Götürülsə mim adından, aradan hicab qalxsa bir adın xuda deyilmi? Deyirsiniz, bu şeirdir də, hə? Böyük bir fəlsəfə var burada. O əhəddi, Allah. Səndə Əhməd, mim var. Amma mim var, küfür deyil, mim var. Bir adın xudan. Bunu İmam Hüseyin ağa Ərəfət duasında deyir, buyurur, əz edir, ilahi, səninlə bəndələrin arasında bir dənə fərq var. Bir dənə. Sən yaratmışsan, onlar yaranıb. Əgər özlərin yaxşı aparsalar, onlara hər şeyə icazə vermişsən. İsa timsalında ölü diriltməyə icazə vermişsən. Musa timsalında dəryadan asfalt çəkməyə icazə vermişsən. Muhammed timsalında əbədi möcüzə göstərməyə icazə vermişsən. Əgər sənə bağlansalar. Ya Allah hacı. Bismillah hacının ölənlər ruhuna səlava. لا حول ولا قوة إلا بالله العلي العظيم وصلى الله على سيدنا محمد وآل محمد Sənəm ayyəl, sənin cəmalın Kəşəfət gücəl deyilmi? Sənəm ayyəl,
سلام جمالون کشفت جاده گلی حبیبا سلام کمالون بلغم اولا دیلمی İki berk yüzü dayadu sanune ey Habibi Rahman Biri Ahmedi Muhammed Biri Mustafa Ya Deyn Götürürsem mimadından Aradan hicab açılsa bir adım kuda değil O sifat Kemalim ben uyuyam Yaşın ya Muhammed Ne diliyle bu cemali, bu kemal vesvedim ben ya Resulallah ya Ne diliyle bu kemali, bu cemali vesvedim ben Ki sıfat-ı hak sende meğer ifad değil İki kaşların arasıya şab-ı kadri kaldı kalsın Bir kafi kul huvallah, bir kul kefa değil İki leblerin deminden Ne harap olsun sen yer Birisi ne bat-ı şeker Birisi sefa değil İki şüçte dürriden dağın Sedefiye Dehemde kalkan Düzülüp düdür akşam Dürüp irbaha değil Mehtel'eti cemal Üfüge ziyayı halden Verer aleme şuayı Acab incila değil mi? Şükrü lillah ki bize şamil olup lütfü hudaya Şükrü lillah ki bize şamil olup lütfü huda Bu mübarek günü dərk etmeye ömretti vefa Ey peyamber aşığım Eydi Mevlud-i Nebi'den Gözümüz taptı ziyaya Kılın ey ümmet merhume bugün vecd-i sefa Eşreqat min felekin behçet-i şemsin bebiha Melel avleme nurem ve sürurem ve behayam Aleme zahir olup merhametin haligi külle
Aşikar oldu bugün batini Kur'an-ı müdünyül doldu ya fâk-ı sefâm gülşene gül mülkü dünyaya kadem koydu o hadi sütünyül çıktı bir gün kim ziyasında tamamı yürüsün oldu böyle ki kurşidim ziyal sine sühan. Sen de bir salavat ver. Geynar süveler sen geynar. Çöhre-i huri şıklandı cemaline gören peygamberim çöhre-i hurim ışıklandı cemaline gören tavg-i kesra yıkılıp tavg-i hilaline gören kızarıp rengi şefen arizi avline gören bezenid cenneti firdaus misaline gören rütbeyin hikmeti meyraç kemaline gören hükemal firgeyi dun felsefe cami süphan. Bu günün merhametinden yan bu günün merhametinden açılıp babineyim. Bu günün merhametinden açılıp babineyim. Bu günün hürmetine bağlanıp ebbab-ı cehim. Bugünün merhametinden açılıp babineyim. Bugünün hürmetine bağlanıp ebbab-ı cehim. Bugünün mes'edetinden saçılıp dehrenesin. Bezenip dürrünü kuvvetle bugün beyti harim. Oldu bazar-ı cehan. Ne içindi bu şeyler? Oldu bazar-ı cehan. Rövneki bir dürr yeti. Allah bir tane yetim uşağı götürdü dünyaya. Özdeki böyle bir yetim uşaq ki iki dünyanın Allah Füzulünü rəhmət eləsin ki deyil iki cəhan asili ol dürrə bəha. O dürrə bəha yoxdur deyənə sən de Muhammed Ali Muhammed'e bir sələvat zikr elə. Sınsa bazarin olur eşkine nisbet güherin asitanin serin bethaya nisar eyle serin sidgilen tut eteyin Hazreti Khayrül Beşerin ey Füzulin rehin şer'inim tut ol rahiberin bu tariq ile zelaleden özün eyle reha huda vendam bu dünyadan kulağın çaken eylersen rehin kılsın ilahi sen bizi bu mevluddan mübarek bad eylersen ya Rab peygamber hatırıyla cemi arzusunda olanlara Medine-i Münevvere'den peygamberin kabri ziyaretin nasip eyle. Muhammedin.
fələk kimi ayınım yaya dönsə də aşkınlərim həmişə şahı Muhammedin cismim hilalə dönsə də dövrən deyil səbəl cismim hilalə dönsə də dövrən deyil səbəb ya dilə incəlibdi hilali Muhammedin çəkmiş bu tavda dağları qəmri siləmə Şali Dağneyi Xali Muhammedin Qalbimdə özgə mehr üçün qalmıyıb digər Olmuş bu mülk vəqfi xiyali Ayinə tək bu tutiyi nitkim zaman zaman vəsfindədir şifati kemali Muhammedin etmiş fiduli etmiş fiduli Qeyrilərin tərk mehrini əşkindədir Muhammedin alim Muhammedin ya Resulallah Ya Habiballah Ya qəmindən gözlərim umman deyilmi ya Resulallah Qəmindən gözlərim umman deyilmi, ya Rəsulallah? Vüsalın can içində can deyilmi? Yazılmış xəttin xalın bir mürəkkəb, ya Rəsulallah, əcaib surəti rəhman. Əgər İncil-i Zəbur bə hökm-i Ənbiya Qur'an deyilmi? Əgər dərviş, əgər Mir-i Səlavuddin ya Rəsulallah bu beş gün dünyada mehman deyilmi? Cəhana eşk ilə uryan gələnlər gedəndə həmcənə uryan deyilmi bu günün fürsətində Allah'a verən ya Resulallah yolunda cahilu nadan deyilmi gedənim xoş geçər Miskin xətayim Gələn dövran Əcəb dövran Deyilmi ya Rəsuləllah Vücudun Ravzəyi Nidvan Deyilmi ya Rəsuləllah Cəmalın İnsan deyil mi? Budur arşın məcidi qul huvallah Kişi kim bilmiyə heyvan deyil mi?
vücud-i Mustafa'dan buldu Adem, Risalet kapısı Kur'an değil miyim? Ali sırrın ne bilsin her münafık? Ya Resulallah! Ali sırrın ne bilsin her münafık? Münafık kıblesi şeytan değil miyim? Hatayım, hatayı sırrıdır Tahav-ı Yasin. Durup dur ortada mizan değil mi ya Resulallah? Ehsen bu cemale, ehsen bu kemale, selavat ola nur alni okur şiddi cemale, selavat ola nur alni okur şiddi cemale. Eşit bir salavat bu ya. Dünyada edip nurunu izhar Muhammed, dünyada edip nurunu izhar Muhammed, diniyle açıp gülleri gülzar Muhammed. Kim aşık olur çöhredir usari Muhammed, dişenç olacak derdine derkar Muhammed, dişenç olacak derdine derkar Muhammed. Ehsen bu cemalem, ehsen bu kemalem, ehsen bu cemalem, ehsen bu kemalem. Selavat ola Kur'an'ı okur şiddi cemale. Ya Allah! Bu cahi celale çok eginler ol beyraya, bu cahi celale çok eginler ol beyran, şahlarda nebilerde onun hüsnüne kurban. Miraca gidip Halik-i Sübhanine neman, Halik eledip dergahine cari Muhammed. Ehsen bu cemalem, ehsen bu kemale, beh beh selavat. Kale Sadık aleyhisselam, men ahabbe lillah ve abgada lillah ve a'ta lillah fehve mimmen kemule imanuh. Kim Allah'a göre sevse, ama Allah'a göre sevse, ha da özü bazı yaratmasın o kemen. X, Y, Y beraberdir falan, ona göre de Allah'a çevirem. Yok, Allah damat da bilsin ki bunu Allah'a göre elədi. Siz bilmişsiniz ben bunu Allah'a göre, böyle yok. Görsün ki Allah'a göre elədi. Allah'a göre nifret eləsə, Allah'a göre pul xərcləsə, o imanı kamil olanlardan hesab olunur. Allah'a göre sevmək, Zəhlman bayaq dedi, Allah'a göre nifrət eləmək, şəxsi mənfəətə göre yox, və Allah'a göre əta etmək, infaq etmək. İnfaqda mal ola bilər, elm ola bilər. Məsələn, bir dərviş görər ki, məsələn, yaşım ötür yavaş-yavaş bir iki nəfər dərviş yetişdirir, məsələn, bu ola bilər. Kim Allah'a göre bunları eləsə, Allah onu imanı kamil olanlardan hesab eləyər. Yenə də İmam Sadiq aleyhisselam buyurur, İnnəl-müslimin
yəltəqiyan, innəl müsliməyn yəltəqiyan, iki müsəlman görüşür, rastlaşırlar, görüşürlər. Fəəfdəluhuma, əşədduhuma hubbənli sahibi. Hansı digərini daha çox istəsə, o fəzilət. Hansı digərinə daha çox önəm versə, hansı digərinə, baxın, bizim bir məsələ var burada. Elə bilirik ki, Əhl-i Beytin ətrafındakılar hamısı mələklər idi. Elə bilirik, Əhl-i Beytdən kimsə bir yoxsula pul verilsə, o yoxsul izzət-i nəfsli, möhkəm, belə təqbalı, iffətli, heç əlaflı, xeyr qardaşı da şey yoxdur. Elə Əhl-i Beytin ətrafındakı yoxsullar da bizim yoxsullar kimi idi, üzlüydülər, bir dəfə verirdi, 10 dəfə gəlirdi o. Əhl-i Beytin ətrafındakı dostları da etibarsız var idi içərilərində, yenə Əhl-i Beyt onlardan əlaqən kəsmirdi. Əhl-i Beytin qohumlarının içində də nanəciblər var idi. İmam Kazım ə.səlamın ölümünə kim bahis oldu? Öz qohumu, səhv eləməsəm qardaş oğlu idi. Kim istəyirsə, Allah Teala tərəfindən fəzilətli sayılsın, cəmaat tərəfindən yox, Allah Teala tərəfindən. Onun yolu budur. Öz müsəlman qardaşlarını daha çox sevəcək. Bunu kim deyir? Bunu bugün mövludunu keçirdiyimiz İmam Cəfər Sadiq əleyhissalam deyir. Və bir sözdə İmam Cəfər Sadiq əleyhissalamdan istəyirəm, nəql eləyəm və onun balaca ustadların izni ilə şərhini verəm. Əl-ibadətü təlafətun. Bunu bilirik hamımız. Bunu çox imam deyib, İmam Sadiq də deyib. Yaxşı hədisləri bilinir ki, imam deyib. Üç cür ibadət var. Məqsədim var, bu hədisi deməkdə. Qavmun əbədullahə əzzə və cəl xavfən. Bir dəstə insan Allaha ibadət edir. Niyə? Qorxur. Deyir, ibadət eləməsəm Allah cəhənnəmdə yandırar. Fətilkə İbadətul əbid, bu qulların ibadətidir, ağasından qorxur. Və qavmun əbədullahə təbarəkə və təalə tələbə səvab. Bir dəstə insan Allah Teala ibadət edir, savab versin ona, cənnət versin, nə bilim, nə versin, nə versin. Fətliki ibadətul ucəra, bu tadirlərin ibadətidir. Ver, verin, al, verin. İlahi, sənə namaz verirəm, əvəzində mənə cənnət verir. Oruc verirəm, sən də mənə məsələn qəsir verir. Və qavmun əbədullah əzzə və cəl hubbəllə. Bir dəstə insan Allaha sevdiyi üçün ibadət edir. Fətilkə ibadətul əhrar. Bu, azadların ibadətidir. Cəhənnəmdən də azaddır, cənnətdən də azaddır. Və hiyə əfdəllə ibadət. Bu, ən fəzilətli ibadət. Məqsədim nədir? Diqqət eləyin. Bəzən bu hədisi biz bir-birimizə danışırıq, mən şahid olmuşam. Deyirik ki, elə ki, məsələn, molla deyir, axundi ruhani deyir ki, bəzilərin ibadəti qorxaqların ibadətidir, hamı başlıq gülməyə ki, ona bax qorxur. Demir ki, bu şirkdir, deyir, ibadətdir. Demir ki, bu pisdir, deyir, bundan yaxşısı var. Hansınız qorxmursuz cəhənnəmdən? Allah Teala deməsə ki, yandıracam kim ibadət edir? Buradan bir deyil heç kim. Çox az adam ibadət edir. Flankət cənnətə görə. Bəli. Cənnəti istəmək, üstadlar məndən yaxşı bilir. Müstəhəb əməllərdən biri cənnəti sevməkdir. Cənnətə tamah bəsləməkdir. İndi biri Həzrəti Əli məqamına çata bilmir, o demək deyil pis adamdır. O dərəcələri bildirir. Əli olmaq ki, mümkün deyil. Ona görə də imamların hədislərini də düzgün şəkildə anlamalıyıq inşallah. Allah Teala mübarək günləri bizə bir daha mübarək. İndi də istərdim, sözü verim inşallah. Hacı Şahin qardaşımıza, o da bizi feyziyab eləsin. Ölənlərinin ruhuna salavat hədiyə eləyək. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vessalamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Qasimil Mustafa Muhammed. Allahümme salli ala Muhammed. Ali Muhammed.
ve ala ehli beytihi tayyibine tahirine el masumine el mukerremin. أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Değerli aziz tedbir iştirakçıları, bizi bu tedbire davet ettiğine göre aziz kardeşimiz, değerli Ahund Hacı Azer'e teşekkürümü bildiririm. Allah onu hifz eləsin, Allah onun nəfəsinə, elminə bərəkət versin inşallah. Məclisdə dəyərli insanlar, alimlər, ruhanilər, məddahlar iştirak edir. Məndən öncə, məndən əvvəl dəyərli ustadımız, əziz qardaşımız Hacı Əhliman çıxış elədi. Qısa, amma məzmunlu danışdı, lazım olan mühüm nöqtələrə toxundu, şərh eləməyə imkan olmadı, amma ona ayrılan vaxt içində mən elə düşünürəm ki, lazım olan mühüm mövzulara işarə elədi. Ondan sonra da dəyərli Əhl-Beyt məddahları öz səsləri ilə məclisə zinət verdilər. Allah hamısını hifz eləsin, Allah Hacı Əhlimanı da qorusun, öz pənahında hifz eləsin, Allah onun səsinə, nəfəsinə, elminə bərəkət versin inşallah. Mən bir neçə cümlə elə hacının çıxışının davamı olaraq bir neçə məsələyə işarə eləmək istəyirəm. Mən də Hacı Əhliman kimi deyirəm, çalışacağım ki, vaxtınızı az alım, vaxtınızı çox tutmayayım. Amma əvvəlcədən üzürlü sayım bir 5 dəqiqə oyan bir yana varsa. Din tanımanın bizə tanış olan forması, metodu bundan ibarətdir ki, din əqaidlə tanınır, deyirik ki, tohid dinin başlanğıcıdır, əqaid üsul-i din 5-dir, filandır, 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 bunları hamı əzbər bilir. Amma mən hesab edirəm ki, bu üslub toxunulmaz bir üslub deyil. Biz hökmən borclu deyilik ki, din tanımanı bu şəkildə başlayaq. Nəzəri bəhslərlə başlayaq. Məsələn, biz hey Allahı insanlara sübut eləməyə çalışırıq. Ondan sonra deyirik, o adildir. Ondan sonra deyirik, o peyğəmbərlər göndərir, məad. Əqli dəlillər müstəvisində dini insanlara çatdırmağa çalışırıq. Bu, məncə, həmişə keçərli bir üslub deyil. Keçərli bir yol deyil. Bəzən biz din təbliğini başqa yollarla apara bilərik. O da budur ki, biz Allah tanımanı, din tanımanı insandan başlaya bilərik. İnsanın özünü özünə tanıtdırdıqdan sonra, İnsanı öz ehtiyacları ilə tanış etdiyindən sonra insan ki anlayır din onun ehtiyacıdır, onda dinə fərqli şəkildə üst tutur. Əgər insanın dinə ehtiyaclı olduğunu insana anlatmasaq, başlasaq ki Allah var, tohid filan, nübüvvət filan, insan dini özünə bir yük kimi hiss eləyə bilər. Yəni, biz Allahdan başladıq, Allah var, da məcbur ona ibadət eləyək, filan-filan əsaslara görə. Amma fərqli yolla gedə bilərik, deyə bilərik ki, ay insan, sən özünü tanı, özün kimsən, gör nə istəyirsən, o istəklərini müəyyən elə, özünü tanıdıqca görəcəksən ki, səndə Allaha ehtiyac var, Peyğəmbərə ehtiyac var. Və din sənin ehtiyaclarının cavabından başqa bir şey deyil. Din ancaq və ancaq sənin ehtiyaclarını qarşılamaq üçündür. Onda dinə necə üst tutur insan? Onda susuzun suya tərəf getməsi kimi insan dinə üst tutur. Bəhsi insanın özündən başlasaq, insanı özü ilə tanış eləsək,
Onda din əmrlər, qadağalar toplusu olmur. Din insanın ehtiyaclarının, istəyərlərinin cavabına çevrilir. Onda insan dini ağuşuna alır. Dini hava su kimi zəruri hesab edir. Özünə vacib bilir. Bu din təbliğinin ən günümüzdə lazımlı mən düşünürəm üslublarından biri də ustadlar da təsdiq eləyə bilər. Bugün dünya insanına məncə bundan başlamaq lazımdır ki, sən kimsən, özünü tanı. İnsanın ehtiyacları ilə onu tanış etmək lazımdır. İnsana düzgün tərif vermədən biz tohidlə onu yükləyəndə, etiqadla onu yükləyəndə elə hesab edir ki, hə, Allah var və məndən nəsə istəyib, mən də məcburam, məcburamla başlanan din yükə çevrilir. Amma yox, bir daha deyirəm, ay insan, sən kimsən, gəl oturaq, səni araşdıraq. Sənin ehtiyacların, istəyələrin nədən ibarətdir? Sən qanı olursan bu dünya ilə, bu dünya sənin ehtiyaclarının qarşılığı ola bilərmi? Sənin bütün dünyanı sənə versələr, diskomfort hiss edirsən içində, yoxsa tam qanı olursan, əgər qanı olmursansa, axtar gör sənə başqa nə lazımdır. Yavaş-yavaş, praktiki şəkildə dinin tanıtdırılmasına ehtiyac var. Düşünürəm ki, din nəzəri müstəvidən daha çox praktiki müstəviyə keçməlidir, əməli müstəviyə keçməlidir. Çünki dünyada insanlar ləzzət alıcıdır. İnsan istəyir, ləzzət alsın, bu insanın haqqıdır. Nə deyil? İnsanlara ləzzət alınan şeytanın insanları oğuladığı bir zamanda biz fəlsəfə bəhsləri açanda qamaq bizə eşitmək istəmir. Gənclər bizə eşitmək istəmir. Bir başa düşdüysən, məntiqli danışırsan, amma bu tələsiklə məsələ olar. Şeytan ləzzət adıyla insanları oğulayanda biz fəlsəfi bəhsləri açdırıq. Bələn biz parlı məntiqli danışar, amma bu gənci qanı eləməsin, amma da bu tələsiklə. Dinləməyə hözləməsi olmasın. Ona görə də din praktiki müstəviyə keçməlidir. Dinin insanın ehtiyacı olduğu insanlara aşılanmalıdır və bu fərqli üslubdur. Fərqli üslubdur. İnsanları dinə cəzb eləyən xüsusiyyətlərdən biri və başlıcası düşünürəm, bəzi hallarda tohiddən də öncə bu gəlir. O nədir? O Allahın dostlarıdır, övliyalardır. Övliyalar hətta bəzi məqamlarda təbliğin bəzi üslubu ola bilər ki, Allahdan öncə gəlsin. Təbliğdə əlbəttə, üstünlükdən təbii ki, danışdım, Allahdan üslubu. Yəni ki, amma təbliğin metodikasını nəzərdən, yoxsa ki, məsələn, Allahı, dini tanımır, mən birinə baxırdım, Ərbəyində gedib İmam Hüseyni ziyarət eləməyə, ateist xanımdır, Avropadan gəlib, nə üçün gəlib, deyə gəlmişəm, görürüm ki, bu nə müsibətdir nə burada, milyonlarla insan ayaqla bu boyda yol gedir, bir-birinə qurban olumla ehsan verir, nə bilim mən, bir-birinin başına dolanır, bunun axı misli yoxdur müasir dünyada? Bu, bir, belə deyə də, vücudu bir inqilabdır. Dünyanın bütün bu liberal düzəninə qarşı fərqli bir istiqamətdir. Deyim, mən maraqlandım ki, bu necə olur, gəldim, deyib, düşdüm, bu axına getdim. Getdiyicə mən, deyir, o mənzərələri seyr elədim. Nəcəfdən Kərbəlaya çatanda artıq mən Allahı da qəbul elədim, Peyğəmbəri də, dini də, hicabı da. Bir kəlmə söz danışılmadan, tohiddən, ədildən, mürüvvətdən heç nə danışılmadan, qiyamətdən danışılmadan, mən deyir, o övliyanın eşqinin təsirindən, cazibəsinə düşdüm və Allaha övliya vasitəsilə üst tutdum. Bu daha təsirli olur bəzi məqamlarda. Mən sizə xatırlatmaq istəyirəm ki, bugün mövludunu qeyd elədiyimiz İslam Peyğəmbəri də dəvətini başlayanda belə deyib, deyib, ay insanlar, məni tanıyırsınız. Birinci nə deyib? Özünü. Məni tanıyırsınız. Mən necə bir insanam? Məndən yalan eşitmişsiniz. Görürsə elə tohiddən qabaq deyir ki, tohidi çatdıran mənəm. Məni tanıyırsınız. Mən. Sizin içinizdə olmuşam, yalan danışdığımı eşitmişsiniz. Xeyr. Desəm ki, dağın o tərəfindən düşmən sizə hücum eləyir. İnanarsınız. Deyir, hətta silaha əl attılar ki, yəqin ki, düşmən hücum edir. Peyğəmbər onu misal olaraq dedi. Özünü tanıtdırdıqdan sonra, özünü tanıtdırmaq yox, təqdim etdiyidən sonra deyir, bəs mən deyirəm, ahirət var, əzab var, Allah var. Özü vasitəsilə
haqqa bağlayır insanları. Sonra dəlil-sübut gəlir təbii ki. Din əqli müstəvidə təbliğ olunur, şübhəsiz. Amma bir şəxs olmalıdır, şəxslər olmalıdır ki, dinin dadı, duzu, dinin cazibəsi onlardır. Onlarsız din quru ehkamlar toplusu olur, quru əmrlər, qadağalar toplusu olur. Bu din insanları yorur. Allah övliyalarını ona görə qərar verib ki, onlar acı hökmləri şirinləşdirir insanlar üçün. Acı görünən hökmlər. Hökmlər heç bir acı deyil. Allahın bütün əmrləri, qadağaları onun nəvazişidir, eşqidir, məhəbbətidir. Biz Allahı nemətləri ilə sevirik. Amma gərək o dərəcəyə çataq ki, Allahın əmrləri ilə onu sevək. Allah deyir, bunu eləmək olmaz. Deyək, nə gözəl Allah, sən ki, məni sevdiyindən mənə filan şey qadağan eləmişsin. Allahın əmr və qadağaları onun bizə məhəbbətinin ən gözəl ifadəsidir və bu acı görünən hökmləri yüngülləşdirmək üçün Allah nə edir? Ən gözəl bəndələrini seçir. Bir bunun dilindən eşidəcəksən. Sən də onu görürsən, ona valih olursan, aşiq olursan, bilsən, sən tək əmr elə, özümü dəryanın içində də ataram. Övliyalar, bax, belə Allahın gözəl bəndələridir, Allahın dinini bizə sevdirir və bizim əlimizdən tutur Allaha doğradır. Peyğəmbər bu insanların ən üstünü, ən parlaq bir şəxsiyyətdir. Ondan üstün bir varlıq yaranmayıb. O, bioloji baxımdan Həzrəti Adəmin övladıdır, amma Həzrəti Adəm dünyaya gəlməmiş, əvvəl mə xələq Allah nuri, birinci şey ki Allah yaradır, deyim, mənim nurumdur. Mən vücuda gəlmişəm, məndən yaranıb hər şey, mələklərə zikri mən öyrətmişəm, ibadəti mən öyrətmişəm, varlıq aləmi bunlardan yaranıb, bunların nuru səfələnib aləmə. Allah elə gözəllikdə bir peyğəmbəri bizə nəsib eləyib, bu böyük bir neymətdir, Allahın böyük bir neymətidir. Ənə və Aliyun əbəva hazihil ümmə. Mən və Ali bu ümmətin atalarıyıq. Və ona münasibət sözümü bunun üzərində inkişaf etdirib bitirmək istəyirəm. Çox-çox üzr istəyirəm dəyərli alimlərdən. Ona münasibət bizim şəxsiyyətimizin açarıdır, güzgüsüdür. Bizim Allaha bağlılığımızın meyarı bizim nə namazımızdır, nə orucumuzdur, nə ibadətimizdir. Bunlar var, bunlar neçənci dərəcəlidir. Mən bunu Ərbəyində də danışdım, burada da qeyd eləmək istəyirəm. Allah din göndərir, kitab göndərir və din hökmlərinə əməl eləyən insanlar olur dindar. Çox insanlar, bax, burada çaşıb qalıblar. Allahın dininə əməl eləyib dindar olur. Sual burada qalır ki, Allahın dinini gətirən adama münasibət necə olmalıdır? Çoxu deyir ki, Allahın dinini gətirəndən Allah razı olsun, çox gözəl, Allah rəhmət eləsin, gəldi, dinini gətirdi, çıxdı, getdi. Amma əsas mövzu budur ki, bunu alimlər təsdiq edirlər, burada oturan alimlər. Mənim sözüm budur ki, dini hökmlərə əməl eləməkdən önəmlisi, ən birinci vacibat o dini gətirən insana hörmət eləmək, ehtiram göstərməkdir. Biz o dini gətirən insana münasibətimizdən kimliyimiz bəlli olur. Yoxsa namaz da qılsaq faydası yoxdur, oruc da tutsaq faydası yoxdur, heç bir ibadətin faydası yoxdur. Quranda iki yerdə ürəyin təqvasından danışılır, qəlb təqvası. Əməl təqvasından çox danışılır. Əməl təqvası nədir? Bu günahları eləmə, bu əməlləri elə, bu əməl təqvasıdır. Quran doludur təqva sözü ilə, maşallah, ən dəyərli sözlərdən biridir. Amma Quranda iki yerdə ürəyə aid təqvadan söhbət açılır, qəlbə aid təqvadan söhbət açılır. Onların ikisini də deyim, sözümü yekunlaşdırmaq istəyirəm. Onlardan biri bu ayədir. Buyurur ki, لَا تَرْفَعُ أَسْفَاتَكُمْ Fəvqə səvtin nəbi, səsinizi Peyğəmbərin səsindən ucaya qaldırmayın. Ondan sonra buyurur ki, İnnəl-ləzinə yəğuzunə əsvatəhum əndə Rasulillah, ulaikəl-ləzinə əmtəxənəlləh qulubəhum lit-təqvə, ləhum məğfirətun və əcrun azim. Buyurur ki, o kəslər ki, Peyğəmbərin huzurunda səslərini ucaltmır. Onlar o kəslərdir ki, Allah onların ürəklərini təqva ilə imtihan edib. Yəni, təqvanın xüsusi növünə aiddir bu. Bunların qəlbi, zatı paçdır, ruhu təmizdir.
Bunlar xüsusi təqvaya sahibdir. Kim? Baxarsan, nə böyük əməldir, yox. Övliyanın müqabilində ədəbli olmaq, Allahın sevdiyi insanın müqabilində təvazökar olmaq, ona sayğı göstərmək xüsusi təqvadır. Bu göstərir ki, sənin cövhərin təmizdir. Yanında 5 dənə də günahın olsa, bu xüsusiyyət, bu paçlıq o günahları təmizləyəcək. Çünki bu əsas məsələdir. Bu namazdan da mühümdür. Şeytanın namazı var idi, amma övliyanın müqabilində tərbiyəsizlik elədi, ədəbsizlik elədi, Allah dedi, itil get. Deməli, ibadət silinir nə üçün? Övliyaya hörmətsizliyinə. Bu bir. İkinci Quranda yenə də qəlb təqvasından danışır, buyurur ki, Zalikə və mən yuazzim şəair Allah fə innən ləhə min təqvəl qulub, fə innəha min təqvəl qulub. Buyurur ki, kim Allahın ayələrinə, nişanələrinə, əlamətlərinə təzim etsə, Allahın nişanələrinə təzim etsə, mən yuazzim şəair Allah fə innəha min təqvəl qulub. Kim Allahın nişanələrinə təzim etsə, bu nəyə göstərir? Göstərir ki, qəlbində təqva var. Zatı təmizdir, ruhu təmizdir. Allahın nişanəsi nədir? Buyurur ki, innə səfa vəl mərvə min şəairillah. Məsələn, səfa və mərvə dağları hazırlar görüb. İki dənə dağdır Kəbənin yanında. Bir kim bu dilləri Allahdan başqasına olmaz. Quran deyir, dağa təzim elə. Quran deyir. Bir kim Allahın ayələrinə, nişanələrinə təzim etsə, qəlb təqvasının əlamətidir. Sonra da deyir ki, iki dağ Allahın nişanəsidir. İndi bu dağlara niyə təzim eləməli? O dağla başqa dağın fərqi nədir? O dağda Allah övliyalarının ayaq izi var. Mövzu yenə qayıdır Allahın dostlarına. Orada İbrahim əleyhissalamın, Həzrəti Hacərin, Həzrəti İsmailin ayaq izləri var. Onların, övliyaların hörmətinə Allah dağa təzim etməkdir və deyir ki, bu elə-belə məsələ deyil, bu qəlbin təqvasının göstəricisidir. Ona görə də bizim burada toplaşmağımız elə-belə bir məclis deyil. Burada bizim toplaşmağımız Allahın şüarlarına ehtiramı ifadə eləməkdir. Bu, ən mühüm təqva növüdür. Biz Peyğəmbərin qapısına gəlib onun müqabilində ədəblə otururuqsa, bu məclisdə bizim çox xətalarımız bağışlandır. Çünki əsas lazım olan şey bizdə var. Allaha çox-çox şükür bu bizdə var. Biz özümüzdən üstün insanın qabağında təzim eləmək nemətinə sahibik. Bunu çox bazarmadı. Bundan kəsildi. Bəşəriyyətin ana imtihanı budur. Özündən fəzilətlinin fəzilətini etiraf etməmək, onun qarşısında təkəbbür göstərmək. Şükür olsun Allaha ki, bizdə bu nemət var və biz onun ümməti və onun mövluduna toplaşmışıq. Bir dənə hədisdə deyim sözümü bu dəfə dəqiq yekunlaşdırım. Gəlir İmam Sadiq əleyhissalamın yanına. Bir Quran-ı Kərimdə ən ümid verən ayə hansıdır? Ən ümid verən ayə. İmam Sadiq əleyhissalam cavab vermir. Buyurur ki, sən özün de görüm. Sənin fikrincə Quranda ən ümid verən ayə hansıdır? O cavab verir ki, biz oturub danışırıq, deyirik ki, ən ümid verən ayə budur Quranda. Ya eyyuhəl-ləzina Ya ibadiyəl-ləzina əsrafu alə ənfusihim, lə təqnətu min rəhmətillah. İnnəllaha yəğfiru zunubə cəmiyən. Deyir ki, bu ayəni deyir ki, ey özünə zülm eləyən bəndələrim, Allahın rəhmətindən ümitsiz olmayın, Allah bütün günahları bağışlayar. İmam deyir, düzdür, bu ümid verən ayədir. Amma mənim sualımın cavabı bu deyil. Ən ümid verən ayə bu deyil. Bəs hansıdır? لَسَوْفَ يُؤْتِيكَ رَبُّكَ فَتَرْضَى Bir bax bu ayədir. Peyğəmbərə Allah buyurur ki, sənə Allah tezliklə o qədər əta eləyəcək, bəxş eləyəcək ki, razı olasan. Sən razı olana qədər Peyğəmbərə deyir, Allah sənə əta edəcək, bəxş edəcək. Deyir, bu nədir? Deyir, bu şəfayət ayəsidir. Qiyamət günü, ya Rəsulallah, ey Peyğəmbər, sən ki, ümmətə Seyid Bayaq dedi, Seyid Müzəffər dedi ki, hərisdir insanlara qarşı. Ac gözlük sözü, pis sözdür, burada müsbət mənada işlənir. O qədər ümmətini sevir ki, qiyamət günü dərd ancaq bizik. Xanım Zəhra deyir ki, səni harada görüm, danışır deyir, filan yerdə, filan yerdə, axırda deyir, orada da görməsəm, bir cəhənnəmin yanı.
anda gör hara düşüb, gəlib cəhənnəmin yanına bizə nicat verməyə. Deyir, orada sən fəryad eləyəcəksən, dua eləyəcəksən ki, İlahi bağışla, bağışla, bağışla. Allah peyğəmbərinə deyir, o qədər bağışlayacam, ta razı olasan. Deyir, bundan ümid verən ayə yoxdur. Çünki başqa ayələr qalıb bizim özümüzə. Bizim özümüzə qalsa çətindir. Bizim ümidimiz bunadır ki, peyğəmbərin ki Allah yanında hörməti o qədərdir. Və Allah da vədə verib Quranında ki, sən istədiyin qədər ta o vaxtacan bağışlayacam ki, deyəsən ki, razı oldum. Bunda biz ümidlənirik ki, biz də o sıraya özümüzü daxil edə biləcəyik. Ona görə də peyğəmbərdən, Allahdan bugün bayramlıq istəyirəm. Bunu alimlərin sözüdür bu. Deyirlər ki, peyğəmbər və mövludu münasibəti ilə bir bayramlıq verəcəydin. Yəqin ki, verəcəydin. Peyğəmbərin də ən böyük bayramlığı bilirik ki, bizim bağışlanmağımızdır. Çünki o bizi çox istəyir. Mən Allahdan istəyirəm ki, İlahi, bizi bugün bağışlamaqla peyğəmbərin ürəyin şad elə və bizə dünyada onun ziyarətin, qiyamətdə şəfaətin nəsib elə inşallah. Çox sağ olun, diqqətinizə görə başınızı ağrıtdım. Çox sağ olun, bir daha təşəkkür edirəm. Vəssalamu aleykum və rəhmətullah və bərəkətullah.